Selamun aleyküm Kərbəlayı xanım. Sizə də Hoş Allahın gördük səlamı sizi. olsun bu müqəddəs Kərbəladan. Esselamun aleyküm ya Abdullah Hüseyin və əla Ali ibn Hüseyin və əla övladı Hüseyin və əla əshabı Hüseyin. Ağa, mərizim var, ağam, qapıma gəlmişəm, ağa. Allah'ım sənə an vermişəm İmam Hüseyinin o qanlı boğazına, uzağında oxlanan Ali əskərinə, bu körpə rüqəyyəsinə. Ne olar, mərizim var, ona bir kömək olsun, ona bir şəfa olsun. Olsun, iltiması dua istəyirəm. Onun adını bayrağa yazın, sizdən xahiş edirəm. Ağır xəstədir, əməliyyata ehtiyacı var. İmkan yoxdur, sizdən xahiş edirəm. Allah Teala özü onun canında olan o dərdi, bəlanı yoxa çıxarsın. İlahi amin, ilahi amin. Pərvanə xanım, mən sizin bu duanıza qoşuluram və ilahi amin deyirəm və adını da hal-hazırda ya Hüseyn mübarək bayrağı üzərinə yazıram. Buyurun, söyləyin, mən də yazım. Qızımın adını yaz bir sağla, xəstədir. Pərvanə xanım, bir daha bu müqəddəs fəzadan sizlərə duacıyıq və ümid edirik ki, bu etdiyiniz buradan istədiyiniz Seyid-i Şühadanın mübarək məhsərində etdiyiniz Allahdan dualar Allah qatında məqbul olar və burada Allahın qərar verdiyi müqəddəs varlıqlar da sizin dualarınıza qoşulur və ilahi amin deyir. Allah razı olsun. Allah razı olsun ki, o gözəl məkanda siz də mənim övladıma burada duası olursunuz. Allah sizdən razı olsun. Allah cəm mərizlərə şəfa versin.